Bir çox məhsulların hətta Azərbaycanın müxtəlif rayonlarında istehsalı baş versə belə, bu gəlib Bakı bazarına bəzən çıxa bilmir, bəzən yolda məhv olur, bəzən Rusiya bazarına aparmaq istəyirlər, ora buraxılmır, digər tərəfdən də idxalda çox ciddi monopoliya var və idxalçılar, hansı ki kənd təsərrüfatı məhsullarını müxtəlif dövlətlərdən idxal edirlər, onlar üçün maraqlı deyil ki, yerli istehsal bazarda ciddi rol alsın, çünki əllərindəki imkanları qaçırmış olurlar və bu da bir qrup şəxsin əlində olduğu üçün İdxal olunan məhsullar həmin idxalçı ölkədəki qiymətlərdən asılı olmayaraq, oradakı milli valyutanın məzənnəsindən asılı olmayaraq eyni qiymətə daxil olur Bakı bazarlarına və lazım gələndə eyni səviyyədə də bütün hər yerdə, bütün piştaxtalar da eyni gündə qalxır. Bu necə baş verir? Hər kəsə bəllidir necə baş verdiyi və dəyərli izləyicilər bütün bunlara əlavə etsək biz sənaye istehsalı məhsullarımızı, hansı ki marketlərə girib hər gün günbəgün qiymət artımını müşahidə edirik. Və bu da alıcılıq qabiliyyətini ciddi şəkildə öldürür. İnsanlar bir gün bazarlıq edəndə müəyyən qiymətlə şahid olurlar və üstündən 3-4 gün keçəndən sonra artıq qəpik-qəpik bahalaşmanın şahidi olurlar. Bunun da səbəbi odur ki, elə yerli sənaye də möhtəkillərin əlindədir, monopolistlərin əlindədir. Niyə belədir? Çünki xırda istehsalçılar, bazara yeni başlayanlar onların arasında baş çıxara bilmir. Çox, deyək ki, asanlıqla onu məhv edib sıradan çıxara bilirlər. Hətta xırda ticarəti belə sıradan çıxara bilir iri marketlər və bu səbəbdən baş verən proseslər çox az sayda iştirakçının əlində olduğu üçün qiymətlər də istənilən halda onların diktəsindədir. Hökumət bu barədə bazara müdaxilə edə bilirmi? Əlbəttə ki, gözlənilirdi ki, müdaxilə etsin. Amma yox, etmir və etmək də istəmir. Niyə istəmir? Bir tərəfdən daxil olmalar artır, çünki vergi ödəyicilər də onlar hər biri. Digər tərəfdən isə əlbəttə ki, bu prosesdə dövlətin verdiyi qərarların da ciddi rolu var. Demək olar ki, Azərbaycanda istehsal olunan məhsulların bir çoxu xam mal şəklində xaricdən gətirilir, qablaşdırma şəklində bir çox elementlər gətirilir və burada son məhsul halına salınır, adı da Azərbaycan adı olur. Lakin bildiyiniz kimi, əksər bugün mətbəximizdə istifadə etdiyimiz məhsulların tərkibi xarici istehsal olan xam maldır. Bu xam mal ölkəyə daxil olarkən gömrük rüsumu ödəyirlər. Həmin qablaşdırma ölkəyə daxil olarkən gömrükdə müxtəlif rüsumlar ödənilir. Eyni zamanda digər məhsullar da yüksək məbləğdə gömrük rüsumuna məruz qalır. Bu da dövlət büdcəsində daxil olmaları artırır. Əlbəttə ki, dövlət bundan qazanır. Hətta gömrük komitəsi tərəfindən açıqlama verilir ki, bu ilin məsələn ilk 6 ayında biz normanı 130% yerinə yetirmişik və ya 147% yerinə yetirmişik. Yəni artıqlaması ilə gömrük rüsumu hökumət tərəfindən alınır. Həmin rüsum da gəlir sahibkarın, həmin iri daşıyıcının, idxalçının üzərinə, o gəlir onun marketin üzərinə qoyur, market də təbii ki, son nəticədə alıcıdan çıxır. Dövlət necə, hansı üsullarla qiymət azalda bilərdi? Əslində, bu vergi və gömrük rüsumları vasitəsilə azalda bilərdi ki, bu da son vaxtlar müzakirə olunur. Lakin biz bunun əksini gördük, rüsumlar artır, həmin məhsulların maya dəyərində yer alan kommunal xərclər artır, müxtəlif məhsulların qeydiyyatı ilə bağlı, hətta dərmanların qeydiyyatı ilə bağlı rüsumlar ciddi şəkildə artır və ümumilikdə bu artımlar da həm birbaşa təsir edir, həm də hansı ki cüzi deyirlər artırma təsiri olmayacaq, bir dəfə ödəniləcək deyək ki qeydiyyat zamanı, onlar da informativ olaraq, hansı ki insanların beynində, şüurunda təsəvvür yaranır ki artıq bahalaşma baş verir, bu təsəvvür birinci növbədə sosial bir araşdırmalar var əlbəttə ki şirkətlərin əlində, il şirkətlərə gedib çatır ki, zaten əhali bahalaşmanı gözləyir və hazırdır. O zaman onlar da qiyməti onun üzərinə qoymaqla bahalaşmaya gedirlər. Səbəb nədir? Bunun bütün bunların səbəbi nədir? Bazara nəzarət yoxdur və bu məsələdə bazar iqtisadiyyatı qanunlarına nədənsə əməl edirik. Amma bazarda rəqabətli mühitin yaradılması ilə bağlı qanunlara əməl edirikmi? Əlbəttə ki, yox. Rəqabət məcəlləsi qəbul olunubmu Milli Məclisdə? Yox. Bax, bunun səbəbidir ki, bazardakı monopolistlər daha ciddi yer ala bilirlər. Nəticədə manat ölür, dəyərdən düşür və günbəgün manatın alıcılıq qabiliyyəti inflyasiyanın çəkici altında əzilməkdədir. Bütün bunların fonunda biz əmək haqqı və sosial artımlardan danışacağıq ki, yanvar ayının birindən etibarən hansı artımlar olacaq? Artıq yanvar ayının birinə qədər olan periodda kifayət qədər ciddi bahalaşma müşahidə etdik. Hətta 50% qiymət artımı var, 30% müxtəlif sahələrdə qiymət artımı var, qəpik-qəpik gedən qiymət artımları bir də baxırsan ki, 30% ötüb artıq. İnflyasiya hansı həddədir? 5-6% civarında proqnozlaşdırılır. Amma inflyasiyanı fərqli-fərqli sahələrdə ölçmək lazımdır. Bütünlükdə bir vahid inflyasiya çıxarmaq mümkün deyil. Axı, ərzaq bazarında inflyasiya bəzən 30-40% üzərində olur.
Tikinti materialları bazarının inflyasiyanın nə qədər olmasını gəlin ölçək digər sahələrdə. Amma ümumilikdə yəqin ki, başqa bir daha qiyməti sabit qalan sahəni əsas götürür hökumət və elə kommunal sahədə tarif şurasının artırdığı qiymətləri biz həmin inflyasiya rəqəminə çevirsək, bu daha böyük bir inflyasiya alınır. Rüsumlar inflyasiyaya uyğunlaşdırılır, amma əmək haqları da inflyasiyaya uyğunlaşdırılacaqmı? Real bir inflyasiya rəqəmini ortaya qoyacaqlarmı? Bu da sizlərdə olan suallardan